Əli bəy, hakimiyyət mediası yazır ki, Göyçə Zəngəzur Respublikasının prezidenti və Qərbi Azərbaycana qayıdır İctimai Birliyinin rəhbəri Rizvan Talıbov, habelə həmkarı Tünzalə Çələbiyeva Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti tərəfindən tutulub saxlanılıblar. Doğrudur, mən bu xəbərin dövlət orqanları tərəfindən, rəsmi orqanlar tərəfindən təsdiqlənməsini görmədim, amma bunu yazan hakimiyyət mediasıdır. Bu həmin mənbələrdir ki, hələ cəmi bir neçə ay əvvəl məhz elə bu qondarma Göyçə Zəngəzur Respublikasının xəritəsini, onun məlumatlarını bəhbəhlə tirajlayırdılar. Sizcə nə baş verdi və bunu Göyçə Zəngəzur nağılının sonu hesab etmək olarmı? Sevinç xanım, İlham Əliyev gündəliyə, Zəngəzur, Zəngəzur Göyçə, İrəvan mövzularını gətirəndə biz deyirdik ki, bu daxili ictimai rəyə hesablanıb. Uzağa gediləsi məsələ deyil, bu dövlət siyasəti olmayacaq. Sadəcə çox heyif, yazığım gəlir bizim o sadəlövv insanlarımıza ki, burdan uzağa gedən nəticələr çıxardılar. Birdən-birə 20 il ərzində millətinə zülm eləyən bir hakimiyyətin millətçi olduğuna inanan insanlar oldu. Mən dəhşətə gəlirəm. Necə olur axı, insan bir gün içində millətçi olmur ki? Sən deməli, əgər millətin sərvətlərini rahatlıqla talan eləyə bilirsən, millətin hərbçilərinə olmazın işgəncələrini verdirə bilirsənsə, mən tərtər cinayətləri nəzərdə tuturam və o cinayəti törədənlər himayə olunursa, ölkənin ən qiymətli insanlarına qarşı qurama, şərləmə cinayət işləri açılırsa, ölkənin bütün sərvətləri bir neçə əldə cəmləşirsə, sonra da bu adamlar çıxıb millətçi qiyafəsi geyinəndə necə ona inanmaq olar ki? Ona görə də çox təəssüf edirəm və acıyıram bizim o sadəlövv vətəndaşlarımıza ki, həmin o ritorikanın belə deyək də bəlasına düşdülər. Ondan nəticə çıxardılar ki, elə bildilər ki, doğrudan da bu bir dövlət siyasəti olacaq, öz aləmlərində gedib respublika yaratdılar, inandılar ki, doğrudan da Azərbaycan dövləti bu işin arxasında duracaq. Amma sonra nə oldu? Beynəlxalq reaksiyalar görəndən sonra İlham Əliyev elan elədi ki, bizim Ermənistana ərazi iddiamız yoxdur. O, mən tarixi kontekstdə demişəm bu barədə söhbətləri. İrəvana qayıtmaq da deyəndə nəzərdə tuturdum ki, yəni aramıza sülh olandan sonra gəliş-gəliş olacaq. Bu kontekstdə demişəm. İndi gördünüzmü, əziz həmvətənlər, doğrudan da vaxtında bu məsələlərdə Azərbaycan hakimiyyəti səmimi olmamışdı. Sizin milli hisslərinizi manipulyasiya eləmişdi. Reyting xatirinə, həmin o bəyəndim qazanmaq xatirinə, gündəmi dəyişmək xatirinə, insanların milli hisslərini istismar edirlər. Baxın, Cənubi Azərbaycanla bağlı yer gəlmişkən həmin söhbətdir. İndi Cənubi Azərbaycan milli fəallarının başda toplantı keçirilməsinə yenə imkan verilmir. Bir müddət deməli gündəm belə gətirdi ki, lazım oldu bunlara güya Cənubi Azərbaycanlıların hüquqlarını qorumaq, amma İranla problemlər çözülməyə başlayan kimi Cənubi Azərbaycanlıların haqq davası nə oldu, unuduldu. Heç onların toplantı keçirilməsinə belə Bakıda imkan verilmədi. Ona görə də unutmayın bu dəfə heç olmasa. Millətin sərvətlərini uf demədən talan eləyən, onun milyardlarını oğurlayıb ofşorlara daşıyanlar, millətin sahib seçilmiş övladlarına repressiya tətbiq eləyənlər, millətin bütün hüquq və azadlıqlarını əlindən alan insanlardan millətçi, vətənpərvər, o millətin gün ağlayanı çıxmaz. Bunu bu dəfə heç olmasa lütfən unutmayın.